Hindistanda dükanların birinin zirzəmisində ölümlə pəncələşən yaralı it xilas edilib. Təsadüfən dükanın zirzəmisinə inən dükan sahibi ölümcül iti görərək heç düşünmədən ona yardım etmək qərarına gəlib. O, başında böyük yarası olan canlını dərhal oradan çıxararaq baytar həkiminə çatdırıb. Həkimlərin köməyi ilə yenidən həyata qayıdan it bir neçə saat sonra heyvanat evinə verilib. Xüsusi diqqət və qayğı ilə bəslənən canlını hər gün yüzlərlə insan izləməyə gəlir.